Hürmetli dostlar, hürmetli emniyetliler, ben her birinizi Moskva Azerbaycanlıları Milli Mədəni Muhtariyyatının adından bu güzel bayram münasibetiyle yürekten təbrik edirəm. Sizlere en hoş ve en səmimi anılarımı çatdırıram. Arzu edirəm ki, her birinizin evinizdə güzel əhval-ruhiyyə yaşansın. Allah Allah sizin övladlarınıza uğurlu gələcək, parlaq gələcək nəsil eləsin. Çünkü bizim övladlarımız bizim gələcəyimizdir. Aziz dostlar, ürəyimdən bir neçə kəlmə söz gəlir. Deməsəm olmaz. Bilirsiniz mi? Bu mövqeyə gələndən ilk məqsədimiz həm yerlərimizi mehriban görmək, birləşdirmək olur. Və düşünürəm ki, hər hansı sapı özümüzdən olan baltaların, pis insanların səy göstərməsindən baxmayaraq, biz həm yerlərimizi Moskva şəhərində, Moskva kimi böyük bir şəhərdə, megapolisdə, çox millətli bir şəhərdə birləşdirəcəyik inşallah. Heç kəs bizə bu işdə mane ola bilməz. Vətənpərvərlik hissimizi ortaya qoymaqda heç bir qara qüvvələr bizə mane olmaz. Hər birinizə və ola da bilməzlər. Hər birinizə gözəl günlər arzulayıram və bayram əhval-ruhiyyəsi arzulayıram. Sağ olun. Azerbaycan.